Gəlin yadınıza salım ki, tarixdə Zaqafqasiya Konfederasiyası deyilən bir kavram olub, amma yaşamayıb. Hə, Seym, Seymin, adı Seymidir, Zaqafqasiya Seymi. Seym də olub, sonra da Konfederasiya oldu. Sovetdə də Konfederasiya olub. Və bilirsinizmi, bugünkü siyasətin tələbləri 1918-ci ildəki siyasətin tələbindən daha ciddidir. Və gəlin yaddan çıxarmayaq ki, Baltik Cümhuriyyətlərinin Rusiyaya qarşı bir ortaq müdafiə xətti qurması da onların Rusiyadan qorunması üçün yaradılmış bir şeydir. Amma Baltik Cümhuriyyətlərinin Qafqaz Cümhuriyyətlərindən fərqi, ən başlıca fərqi, onların eyni din, eyni onların hətta qohumluq əlaqələri də var o Litva, Latviya, Estoniya xalqlarının və nəticə itibariyle onlar çox rahatlıqla müdafiə xətti qura bildilər. Amma Azərbaycan, Gürcüstan, Ermənistan üç bucağı deyək də bu bizim proqramına uyğun olsun. Bu üç bucağı da görəsən üç fərqli millət, hətta erməni kilisəsinin gürcü kilisəsindən də fərqini çox yaxşı anlayırsınız. Bir müsülman devletle bir araya gelerek Rusya karşı ortak müdafiə xətti qura bilərlər mi? Bu çok ciddi bir məsələdir. Ve diğer taraftan sizin de dediğinizi nezere alsak ki, Gürcistan en büyük tehlikeni Gürcistan gözlüyor. Görürsen Gürcistan bugünkü Rusya yanlı, yani Saakashvili ile müqayisede bugünkü Gürcistan iktidarı Rusya yanlı bir devletti. Qərb yönümlü Ermənistanla görəsən hər hansı bir müqaviləyə gedəcək mi? Yəni Rusiyanın təlimatına mı görə, arzusu, istəyi və yaxud əmrinə görə həbsdə tutduğu sürəcə mən Gürcistan hakimiyyətinin Rusiya yönlü olduğunu hiss edirəm. Ola bilsin Saakashvili rüşvətlə mübarizədə bu və yaxud digər cinayətləri həyata keçirmiş ola bilər və ona görə də onu həbsxanada tutmuş ola bilərlər. Amma Saakashvili'nin örneği sabah Paşinyan'ın da başına gelebilir ve bu iki devlet qərb yönümlü siyaset gösterdiği için cezalandırıldığı için Azerbaycan'da da bu veya diğer şekilde hiçbir qərb yönümlü siyasi faaliyet hiç başlaya da bilmez. 90'lı yılların evvelinde Azerbaycan Xalq Cəbhəsinin nümunesinde biz bunu gördük ki Rusya necə Ermənistan'a destek oldu. Və bugünkü gündə qərbə yönəlmiş Ermənistana Rusiya necə qarşı çıxdığını da biz görürük. Və bütün bunların hamısını nəzərə alaraq, yenə də görəsən, üç ölkə bir araya gəlib, sadəcə Rusiya deyil, İran və Türkiyəyə qarşı necə qorunacaqlar. Çünki Zaqafqaziya dediyimiz, yəni Cənubi Qafqaz dediyimiz bölgə Rusiya İmperatorluğu. Osmanlı İmperatorluğu və İranın bir poligonu şəklində olub uzun illər boyunca. Amma digər tərəfdən bu üç devletin böyük devletler, qonşuluqdakı böyük devletlerin bir poligonu olması bir faktdır. Esas mövzumuz odur ki, Rusiya ilə qorunmuş bir Rusiyadan qorunmuş bir birlik yarattıqdan sonra Ermənistanın, Gürcüstanın Türkiye ve İran tarafından işgal olunmaması veya ele geçirilmemesi tehlikesi ortadan kalkmıyor. Bunlar da çok yaxşı bilirler. Belki biz rahatız Türkiye tarafından ki Türkiye kardeşimizdir. Ama Gürcistan'la Ermenistan hiç rahat. Ermenistan əlaxsus rahat değil. Onun için bu ülkelerin akıbeti sadece Avropa ile yakınlaşmak, Rusya'dan uzaklaşmak ve Rusya'nın da bu meseleden agah olmasını nezere alsak bunları hiçbir şekilde Avropaya yakınlaştırmayacağını faktı göz kabağında. Azar Bey teşekkür ederim. Fuad Bey teşekkür ederim size koşulduğunuza göre programımıza. Ve iki gördüğünüz gibi meşhur insan burada öz fikirlerini sizinle bölüştüreceğiz dostlar. Siz de komentlerde fikirlerinizi yazın. Orada like şarasını tıklayın ki daha çok insan bizi eşitsin.